Bakı payızı müsabiqəsi ilk dəfə ötən əsrin 60-cı illərində təşkil olunub. 20 ilə yaxın fasilədən sonra 80-ci illərdə yenidən estrada musiqisinə töhfələr verməyə başlayıb. Müsabiqədə müxtəlif janrda ifa edən gənclər, rəqqaslar və yumoristlər iştirak edib. Bakı payızı Azərbaycan estradasına Faiq Ağayev, Günzalə Ağayeva, Samir Bağırov, Aygün Kazımova kimi bir çox ulduzlar qazandırıb. Bakı payızı 83 və Bakı payızı 85 müsabiqələrindən ilhamlanan Sevinç Kərimova musiqi yarışmasını yenidən gəlib. Bu müsabiqənin əsas məqsədi müasir estrada sənətimizin yeni inkişafına, yəni təkan verməkdir. İstedadlı gənclərimizi yəni üzə çıxartmaqdır. Onların inkişafında böyük dəstək olmaqdır da, yəni beynəlxalq arenalarda, böyük bir səhnələrdə onların inkişafına dəstək olmaqdır. Nəinki Azərbaycan gəncləri, dünyada, bütün dünyada, Azərbaycanda soydaşlarımız bu müsabiqədə iştirak edəcəklər. Bu dəfə müsabiqənin şərtlərində və təşkilində bir sıra yeniliklərin tətbiq olunması nəzərdə tutulur. 2023-cü ildə Bakı payızı pop art müsabiqəsi 5 janrda, müasir vokal, orijinal janr, müasir xoreografiya, estrada və rock qrupları, eyni zamanda bəstəkarlar üzrə keçiriləcək. Musiqi yarışması Mədəniyyət Televiziyasının efirində yayımlanacaq. Fəridə İsmailova, Elvin Qəhrəmanov, Xəyalə Quliyeva, Mədəniyyət Xəbərləri.